Keçən il geyimi ilə gündəmə bomba kimi düşən müğənnilərdən biri də Cavanşir Məmmədov oldu. Verilişlərin birinə transparan köynəklə çıxan müğənninin imici media və izləyicilər tərəfindən bir mənalı qarşılanmadı. İmici ilə hər zaman tənqid atəşinə hədəf olan Cavanşir Məmmədov saçını rənglədiyini etiraf edən kişi sənətçilərdən biri olub. Hətta onun saç əkdirdiyini və botoks etdirdiyini də iddia edənlər oldu. 2016-cı ildə restoranların birindən toydan çıxarkən müğənninin döyüldüyü də deyildi. Faktı təsdiqləyən müğənni hətta həmin şəxsin özünü bıçaqladığını deyib. Başı, söz-söhbətlərə, qalmaqallara qarışan Cavanşir Məmmədovun əlavə şəxsi biznesi də var. Onun maşınların kirayəsi biznesi ilə məşğul olduğu da tez-tez gündəmə gəlir. Lakin sənətçi bunu dəfələrlə təqzib edib.